gördük. Aslında Vaxt İqtisadiyyat xəbərlərindir. Studiyada Namiq Əliyevdir. Öncə iqtisadi xülasəni izləyirik, daha sonra isə ətraflı. 2011-2023-cü illərdə Azərbaycanda orta illik iqtisadi artım tempi 1,5, o cümlədən qeyri-neft-qaz sektorunda 4,4% olub. Bunu İqtisadiyyat Naziri Mikail Cabbarov deyib. Bildirib ki, bu ilin 8 ayında isə qeyri-neft-qaz sektorunda 7% iqtisadi artım müşahidə edilib. Azərbaycanda elektron kommunikasiya haqqında yeni qanun layihəsi hazırlanıb. İnformasiya Kommunikasiya Texnologiyaları Agentliyinin hazırladığı sənəd internetin sürətinə və qiymətinə nəzarətin artırılması, telekommunikasiya sahəsində fəaliyyətə başlamaq istəyən sahibkarlara dəstəyi özündə ehtiva edir. İsti su mineral su zavodunun məhsulları xarici bazarlara çıxarılacaq. Zavodun direktoru Adil Haqverdiyev bildirib ki, artıq bununla bağlı danışıqlar aparılıb və oktyabrda ilk ixrac həyata keçiriləcək. Bu ilin 8 ayında Azərbaycanda günəş elektrik enerjisi istehsalı 9 dəfədən çox artıb. Energetika naziri Pərviz Şahbazov deyib ki, ilin sonuna dək ümumi gücü 340 meqavat olan 2 günəş elektrik stansiyasının tikintisi layihəsi üzrə tədbirlərin davam etdirilməsi, 100 meqavat gücündə stansiya üzrə 3 hərracın nəticələrinin elan olunması nəzərdə tutulub. Azərbaycanda turistik kənd layihəsinə start verilib. Dövlət Turizm və Dövlət Məşğulluq Agentliklərinin birgə əməkdaşlığı ilə həyata keçirilən layihə turizm üzrə fəaliyyətin dəstəklənməsi və özünü məşğulluğun artırılması məqsədi ilə kənd qonaq evlərinin müvafiq avadanlıqlarla təmin edilməsini nəzərdə tutur. Layihə ilkin olaraq Qusarın Ləzə, Qaxın isə İlisu və Sarıbaş kəndlərində icra olunacaq. 2025-ci ilin dövlət büdcəsinin sosial yönümlülüyü saxlanılacaq. Növbəti ildə əmək haqqı və sosial ödənişlərdə yeni artımlar 2 milyondan çox vətəndaşı əhatə edəcək. Hökumətin sosial sahədə planında daha nələr var? Cavabı sıradakı sujetdə. 2025-ci ildə büdcənin əsas xərci istiqamətlərindən biri əhalinin sosial müdafiəsi və sosial təminatı olacaq. Həyata keçirilən uğurlu sosial-iqtisadi siyasət nəticəsində artan iqtisadi imkanlar əhalinin sosial müdafiəsinin və rifahının təmin edilməsinə yaxşı imkan yaradır. Növbəti il üçün sosial müdafiə və sosial təminat xərcləri 4 milyard 998 milyon manat proqnozlaşdırılır ki, bu da 2024-cü ilin təsdiqlənmiş proqnozu ilə müqayisədə 13,8% çoxdur. Gələn il minimum əmək haqqı və minimum pensiya artırılacaq. Bu o demək ki, növbəti il sosial istiqamətə daha çox vəsaitin ayrılması həyata keçiriləcək. Praktik olaraq sosial təminat və sosial müdafiə xərcləri 5 milyard manata yaxın olacaq. Və eyni zamanda nəzərə alsaq ki, Dövlət Sosial Müdafiə Fondu tərəfindən də bu istiqamətə vəsaitlər ayrılacaq. Bu, ona xəbər verir ki, 2025-ci ildə büdcə xərclərinin 45%-dən çoxu sosial istiqamətə yönəldiləcək. Bu da təbii ki, 2025-ci ildə sosial istiqamətin prioritet olaraq qalacağından xəbər verir. 2025-ci ildə də şəhid ailələrinə, qazilərə diqqət və qayğı dövlət siyasətinin prioritetlərindən olacaq. Müasir innovativ təhsilin inkişafı və əhalinin keyfiyyətli tibbi xidmətlərə çağırışının yaxşılaşdırılması məqsədləri üçün daha böyük vəsait nəzərdə tutulur. 2025-ci ildə dövlət büdcəsinin gəlirləri 36 milyard 616 milyon manat, xərcləri isə 39 milyard 667 milyon manat proqnozlaşdırılır. Südabə Cahangirli, Əli Rzayev, Elnarə Həsənova, İqtisadiyyat Xəbərləri. Xankəndi şəhərinin enerji şəbəkəsi müasirləşdirilir. İşlər çərçivəsində şəhərdə qapalı tipli yeni yarımstansiyanın tikintisi aparılır. Yeni yarımstansiyada müasir tipli yanğından mühafizə sistemindən tutmuş, kiber təhlükəsizliyə qədər bütün tətbiqlər quraşdırılacaq. Şuşa şəhərindən Xankəndiyə ən çətin dağlıq və meşəli relyefdə 2 dövrəli Xankəndi 1, Xankəndi 2 yüksək gərginlikli ötürmə xəttinin çəkilməsinə start verilib. Artıq ümumi uzunluğu 11 kilometr olan hava xəttinin çəkilməsi yekunlaşıb. 1,8 kilometr məsafədə yeraltı kabel xətti çəkilməkdədir. Ən əsası isə Xankəndidə müasir şəhər şəbəkəsi modelinə uyğun olaraq qapalı tipli yarımstansiyanın tikintisinə başlanılıb. Xankəndi yarımstansiyası işğaldan azad edilən ərazilərdə 110 kilovoltluq gərginlik sinifi üzrə tikilən ilk qapalı tipli yarımstansiyadır. Belə ki, burada kabel zirzəmisindən tutmuş 110, 35, 10 kilovoltluq paylayıcı qurğulara, o cümlədən hər birinin gücü 63 MV olan transformatorlara qədər bütün avadanlıqlar məhz binanın daxilində yerləşdiriləcək.
yarımstansiyanın qapalı tipdə tikilməsi daha az yer tutmasına, avadanlıqların uzun müddətli istismarına, müasir standartlara uyğun estetik görünüşünə, təhlükəsizliyinə və digər amillərə görə daha əlverişlidir. Yeni yarımstansiyada müasir tipli serj yanğından mühafizə sistemindən tutmuş, kiber təhlükəsizliyə qədər bütün tədbiqlər quraşdırılacaq. Qeyd edək ki, Xankəndi yarımstansiyasının ərazisində həm də anbar, qazanxana, maşın mexanizmlərinin təmir sahəsi və başqa yardımçı binalarda tikilir. Xankəndi yarımstansiyasında işlərin yaxın aylarda başa çatması planlaşdırılır. Azərbaycanda torpaqların bir kateqoriyadan digər kateqoriyaya keçirilməsi ilə bağlı yeni qaydalar təsdiqlənib. Bu vaxtı ilə inşa edilən sənədsiz evlərin sənədləşdirilməsinə də yol açacaq qaydalar kimi diqqəti çəkir. Sujetimiz bu haqdadır. Azərbaycanda torpaqların yenidən kateqoriyalaşdırılması ilə bağlı iş aparılır. Söhbət torpaqların bu vaxta dək mövcud olan təyinatının dəyişdirilməsi imkanından gedir. Bu imkan verəcək ki, rəsmi dövlət sənədi olmayan yaşayış evləri sənədləşdirilsin. Hər hansısa bir tikintiyə çıxarışın verilməsi üçün mütləq şəkildə onun yerləşdiyi torpaq sahəsinin təyinatı tikilmiş tikiliyinin təyinatı ilə eyniləşməlidir. O baxımdan yeni qaydalar əsasən artıq torpaqların təyinatının dəyişdirilməsinin mümkünlüyü və sadələşməsi prosesini nəzərə alaraq yaxın gələcəkdə artıq bu tip sənədsiz evlərin çıxarışla təmin olunması mümkün olacaq ki, ilk növbədə onların yerləşdiyi ərazilərdəki torpaqların təyinatları yaşayış məntəqələri torpaqlarına keçəcək. Daha sonra isə üzərinə tikilmiş tikililər çıxarışlarla təmin olunacaqdır. Ölkədə minlərlə paytaxt Bakı və Abşeronda isə 500 minə yaxın çıxarışı olmayan fərdi ev mövcuddur. Lakin bu heç də o demək deyil ki, bütün evlər çıxarışla təmin olunacaq. Qanunun qadağan etdiyi və ya yaşayış üçün təhlükəli ərazilərdə tikilən fərdi evlər yenə də sənədləşdirilməyəcək. Qadağan olmuş ərazilərdə, xüsusən də yüksək gərginli elektrik naqillərinin altı, qaz və su borularına yaxın məsafələr və digər neytral məsafələrin qorunmaması səbəbindən həmin əmlaklara çıxarışların verilməsi qanunla mümkün deyil. Yeni qaydalar yalnız paytaxt ərazisindəki torpaqlara aid edilməyəcək. Bölgələrdə də zəruri hallarda torpaqların kateqoriyası dəyişdiriləcək. Məsələn, dövlət layihələrinin icrası zamanı, yolların çəkilməsi, parkların salınması kimi hallar da yeni qaydalar əsasında tənzimlənəcək. Ümumilikdə torpaqların kateqoriyalara aid edilməsi və onların birindən digərinə keçirilməsi üçün 17 əsas müəyyənləşib. Gələn il yanvarın birindən qüvvəyə minəcək yeniliklərə əsasən torpaqların kateqoriya daxilində məqsədli təyinatının dəyişdirilməsi ilə bağlı müraciətlərə baxılmasının elektronlaşdırılması təmin ediləcək. Əli Rızayev, Kamran İsayev, Röyə Bələniyarlı, İqtisadiyyat Xəbərləri. İqtisadiyyat xəbərləri davam edir. Fransanın dövlət borcu artıb. Ölkənin Milli Statistika və İqtisadi Araşdırmalar İnstitutunun yaydığı məlumata görə, ikinci rübün sonunda borc ümumdaxili məhsulun 110%-dən 112%-nə yüksəlib. Yəni, aprel-iyun ayları arasında 69 milyard avro artaraq 3,2 trilyard avroya çatıb. Sosial təminat idarələrinin borcu 4 milyard avro artıb. Yerli dövlət idarələrinin borcu isə 0,3 milyard avro azalıb. İfrat büdcə kəsirinə görə Avropa Komissiyası ölkənin maliyyə vəziyyəti ilə bağlı araşdırmayı da başlayıb. Standard & Poor's reyting agentliyi isə mayda Fransanın suveren reytingini endirib. Davam edirik. Britaniya Wales-in Port Talbot şəhərindəki sonuncu domna sobasını bağlamaqla 100 illik polad istehsalına son verib. Bu addım təxminən 3000 insanın işsiz qalması deməkdir. Bir vaxtlar Avropanın ən böyük polad zavodu olan Port Talbot domna sobasının bağlanması Britaniyanın aşağı qiymətli idxalla rəqabət aparmaqda çətinlik çəkən polad sənayesində 10 illiklər ərzində davam edən tənəzzülün kulminasiya nöqtəsidir. Müəssisənin sahibi olan Hindistanın Tata Steel şirkəti çətinliklərin miqyasını göstərmək üçün sobaların fəaliyyətinə son verməzdən əvvəl gündə 1 milyon funt sterling ziyanla işlədiyini bildirmişdi. Müəssisə indi Britaniya hökumətinin dekarbonizasiya planlarının bir hissəsi olan 1,25 milyard funt sterling dəyərli elektrik qövslü soba layihəsi çərçivəsində yenidən qurulacaq. Bu layihənin 500 milyon funt sterlingi Britaniya hökuməti tərəfindən maliyyələşdirilir.
Çin Xalq Respublikasının 75 illiyi ərəfəsində hökumət daşınmaz əmlakla bağlı qaydaları yumuşaldıb. Bu, birjalarda canlanmaya səbəb olub. Bugün səhər ciddi sıçrayışlar baş verib. Bundan əvvəl isə ölkədə bir neçə aydır davam edən iqtisadi gerilmə birjaların işinə mənfi təsir göstərmişdi. Çində uzun müddətdən sonra inşaat sektoruna məhdudiyyətlərin aradan qaldırılması sektorda ciddi canlanmaya səbəb olub. Bazar günü verilən qərar bu səhər birjalarda indekslərin yüksəlməsi ilə nəticələnib. Səhər saatlarında indekslər Şanxay birjasında 6%, Hong Kong birjasında isə bunun yarısı qədər artıb. Belə ki, 2020-ci ildən Çin hökuməti tikinti şirkətlərinə kredit verilməsini minimuma endirmişdi. Bu da çox sayda şirkətin müflis olması ilə nəticələndi. Eləcə də bir çox şəhərdə bir ailənin 2-dən artıq mənzil alması qadağan edildi. Əksər yerlərdə çinlilər yalnız qeydiyyatda olduqları yerdə mənzil ala bilərdilər. Ölkədə alıcı azaldığı üçün qiymətlər də düşdü, yarımçıq tikililərin sayı artdı. Son nəticədə ölkə iqtisadiyyatı ciddi ziyan gördü. İndi demək olar ki, bütün məhdudiyyətlər aradan qalxıb, ipoteka və kredit şərtləri yüngülləşdirilib. Çox az adam daşınmaz əmlak alırdı. Mənzil alışı azaldıqda istehlak da aşağı düşür, iqtisadi artım tempi azalır. Doğrudur, bir qərar daşınmaz əmlak sektorunda canlanmaya səbəb olub, lakin ölkədə bir ayda davam edən gerilmə sentyabrda da müşahidə edilib. Daşınmaz əmlak alqı-satqısındakı canlanmanın iqtisadiyyata təsirini hiss etmək üçün hələ bir neçə ay gözləmək lazım gələcək. Qeyd edək ki, dünyanın ikinci iqtisadiyyatına malik olan ölkəsində ümumdaxili məhsulun 25%-i məhz tikinti sektorunda formalaşır. Füqar Ələsgərov, Ürəyə Bələniyarlı, İqtisadiyyat Xəbərləri. 4 il ərzində Azərbaycanda 25 şəhid xanımı ali məktəblərə qəbul olunub. Bu, sən tək deyilsən layihəsi çərçivəsində gələcəyə əmin addımlarla şəhid xanımlarının təhsilinə dəstək proqramının icrası məqsədi ilə keçirilən tədbirdə bildirilib. Görüşdə ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, Azərbaycan Banklar Assosiasiyasının prezidenti Zakir Nuriyev şəhid xanımlarına sertifikatlar təqdim ediblər və uğurlar arzulayırlar. Zakir Nuriyev bildirib ki, ölkədə fəaliyyət göstərən bütün banklar istisnasız olaraq şəhid və qazi xanımları və ailə üzvlərinin təhsili və təhsili ilə əlaqədar olan bütün təşəbbüslərini yaxından dəstəkləyir. Artıq 4-cü dəfədir biz bu tədbiri keçiririk. İlk olaraq 2021-ci ildə 3 nəfər daxil olmuşdu ali təhsil müəssisələrinə, 22-ci ildə 5 nəfər, 23-cü ildə 8 nəfər, bu il isə 9 nəfər şəhid xanımı özündə güc toplayıb, həm özünün, həm ailəsinin, həm övladlarının gələcəyi üçün özünü inkişaf etdirməli olduğunu dərk edərək bu vəzifəni yerinə yetirib ali təhsil müəssisələrinə daxil olub. Bu bizi çox sevindirir və inanın ki, sizin hər birinizin əldə etdiyiniz uğur bu xalqımıza güvən verir, bu xalqımızı qürur, fəxarət duymağa sizinlə vadar edir. Çünki siz çox güclü insanlarsınız, çox güclü xanımlarsınız. Bugünlük bu qədər. İqtisadiyyat xəbərlərini Namiq Əliyev təqdim etdi. Azərbaycan izləməkdə davam edirik. Təşəkkürlər.